Tezliklə Amerika Birleşmiş Ştatlarında robotlaşdırılmış restoran açılacaq. Dünyada ilk dəfə olaraq tamamilə robotlaşdırılmış restoran Kaliforniyada fəaliyyət göstərəcək. Restoranda bütün istehsal prosesləri süni intellekt tərəfindən idarə olunacaq. Amerikanın ənənəvi fast foodunun hazırlanmasında ixtisaslaşacaq restoranın menüsuna hələlik 3 növ burger, kartof firi və salat daxil edilib. Müştəri yeməyin hazırlanma prosesini müşahidə edə biləcək. Bunun üçün mətbəxin divarları şəffaf şüşədən hazırlanacaq.